KFC'de de şey hoşlarım. iTwister Deluxe bir de kanatlar. Acılı kanatlar. Sonra kırvetka da hoşlarım. Yiyip içen, təcili özümə yiyip içen sevgili tapmalıyım. Samar Afgani. Thank you. Ay Allah, ay Allah, ay Allah. Mən nə savab iş görmüşüm. Çox sağ ol ya Rəbbi. Təşəkkür edirəm. Özümə təcili bir dənə yiyip içen sevgili tapmalıyım. Ama her şey yeməlidir yani. Kırvetka, onunla, bununla. Hələ ki gedirsən belə. Thank you, Samar Afgani. Thank you, my friend. Thank you, thank you. You like, thank you. Ha, böyle gedirsen, o gedirsen şeye, dağa, dereye, geçen özü böyle şişte kebap zat çekir, yedizdirir sana. Sevgili aranıyor arkadaşlar. Ya ya, seçeceğim. Yiyi biten adam lazımdı. Tamam. Yiyi biten adam lazımdı. Ay Behruz, Allah seni güldürsün. Salam, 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 salam. Salam. Azerbaycan mısın? Evet, ben razı. Dur gel. Yalan demeyin. Siz sen dedin ki ben sushi yiyebilmem. Dedin sushi yiyebilmem. Bakın da, ben istiyorum ki böyle kompleksiz adam olsun. Ay oradan bize bakırlar. Ay bunu eləyə bilmərəm. Ay onu götürə bilmərəm. Kompleksiz. Çünkü ben kompleksiz insanım. Böyle pis çıxmasın. Heç nə ve heç kimə yani narahat eləmir de. Yani əxlaqlı dəyərlərimi bildiyimə görə heç vaxt heç kimdən problem yaşamıram ve istəmirəm kimsə özünü yanımda belə kısıtlanmış aparsın. Rahat. Dəqiq olsun Elşad. Əminsən? Aldatmırsan məni çağırıb piruzla vurmayacaqsan. Sağ ol, beni takip eder misin? Sen beni takip ediyor musun? Sen getirir. Ay Ben başımdan Allah. geliyorum. Yay gəlir özdə. Başa düşürsünüz. Gedirsən yaşıllıqda geçen. Yaşıl yaşıl yerlerde kebapsat çekirsiniz bir yerde. Deyirsiniz, gülürsünüz, oynuyorsunuz. Burada olmayan da atışılır yarı yarıya. Kriteriyalarım. Bir dakika, Elşah bir dakika. Ha, gel. Mən adamımsam, hansı rayona deyirsən gidək, ama yiyib içmək olsun. Hə, valla. Hərdən bir dən restoranda yemək yaxşıdır, ama onun ləzzəti ayrıdır ki, özün hazırlayırsan, kebab çəkirsən sən orada, mən də şey salat doğrayıram burada. Balaca balaca pomidor, xiyar falan. Hə, bax belə, qədrimi bilmirsiniz de neyse. Yenə burnunla güləşmək üzrə o tərəfə geçirmiyorsunuz. Keçirdim. Yoxdur. Allah haqqı bak ne istedim. Özüm başa düştüm. Sadece alergiyadır. Alergiyadır sadece. Subayam da. Subayam ki deyirəm o sözleri. Yes, my friend. Bay Zihunter. Az vaxtında ne deyirsən? Deyirəm ki, az vaxtında deyirəm ki, bak belə qəşəng quzu alırsan, quzu qabırğası alırsan, antrikot sat. Belə onu qəşəng doğrayırsan, xırda xırda. Şişə taxırsan, pişirirsən, qəşəng. Mən de bu tərəfdə qazanın içinə soğan zat, göyərti zat doğrayıram ki, kebabı gətirib içinə tökəsən, sonra qoyaq şey olsun da belə öz xodunda biraz biber zat, pomidor zat çəkirik. Ben de pomidor, xiyar falan doğrayıram geçen. Ha. Ne bileyim, şimdi böyle. Yazdım sağlam, ne meseledi? Ne meselesi? Hansı mesele? Dedim. Canım.
Yo, niye? Geçen yiyirsen, içirsen. Sonra da gelsen gezirsen ki biz yediklerin aşağı gitsin. Neden gedir söhbət? Söhbət ondan gelir ki, yeməkdən, içməkdən və paradan, kompleksiz paradan söhbət gelir. Ki, bax, yay gəlir, hər yer yaşıllıqdır, istirahət zamanıdır. Geçen gedirsən, deyirəm, yiyirsən, içirsən sevgilinlə. Mənim belə də yəni, ondan danışırıq belə yəni. Siz də söhbətimizə kurs olun. Asif. Niye ya Behruz? Niye ben kime ne evlenmişim? Thank you, thank you. Geçen ki ondan güzel ne olabilir? Hiç ne, valla. En güzel şeydi. Yani. Her bir deki tembolde sevdiğin insan yanında olur da sen sigar çekir, değer verir, karşılıklı. Adıma